dostlar. Poezde bilet aldık, trene bilet aldık. Bu da peşten gedirik Praga'ya. Çekhen paytaxtı Praga'ya. Gördüğünüz gibi vagon kupeyde eləşdi. Düzdür, hər sanki biletimiz kupeyde değildi, ama kupeyde eləşdi. Heç kəs də heç nə demədi. Sağ olsunlar. 7 saat yoldu. 7-8 saat yoldu. Gedirik. Nəhayət ki bunlarda isti kofe çayı gətirirlər. İçəcəyik. Biletin qiyməti də bizə Azərbaycan manatı ilə 60 manata başa gəlir. Demək 60 manata bu da 5-dən Budapeştdən Praqaya, Çexiyanın paytaxtına. Mən deyərdim ki, bilet heç də baha deyil. Bilet heç də baha deyil. Mən elə gəlir. Hərçənd ki, yenə də deyirəm, biletimiz adi vaqona idi, amma biz burada boşluq olduğundan istifadə edib gəlib oturduq. Heç kəs heç nə demir. Gəldilər, yoxladılar, heç kəs heç nə demədi. Eyni qayda ilə. Yes. Okay. Hə, gördüyünüz kimi indi kofe aldıq burada. Görək burada qardaş hesablayır bizim üçün qiyməti nə qədər olacaq. 2300. Belə. Okay. 2300. 2500. Okay. Kapitan super. Thank you. Bu deyəsiniz daç vermək istəmir. Çay olur. 2 kofe, 2 dənə çay. 2 butulka kofe, 2300 kron. Bunu dollarına vermədiniz zətsizdə. Bunu çay olur kimi getdi. Əxirdə doğru. Hə, heç nə olmaz. Əsas onu kofemizi versin, heç olmaz. Hə, belə. Ola pullarını göstərir. Hə, bababaların pulları. Yox, bu macarın puludur. Ha. Macarın puludur, krondur. Demək, bunların şapalaq pullarıdır. Bizim pullardan fərqli olaraq. Bu da 2000, 30 min pul aldıq. 30 min, 100 dollara 30 min pul aldıq. 100 dollara 30 min pul aldıq, belə. Bir de 2 dənə buna. 2300 bundan verdik. Düşdük tunelə. Bu arada bir dənə kanalımıza abunə olsanız, burada like düyməsini sıxsa sizə minnətdar olarıq. Thank you, thank you very much, thank you. Bye. Abunə olsanız, like düyməsini sıxsa sizə minnətdar olarıq inşallah.